Ötən gün Tovuzda baş vermiş dəhşətli qəzada ölən və yaralanan şəxslər strateji obyektlərin mühafizəsi Dövlət Agentliyinin Ağstafa Regional İdarəsinin əməkdaşları olub. Qafqaz İnfo xəbər saytının məlumatına görə Bakı-Qazax magistralının Tovuzdan keçən hissəsində Rəşidov Akşin Nəsiboğlunun idarə etdiyi Mercedes markalı avtomobil baş savuş Yaqub Əliyev Elçin Avdoğlunun idarə etdiyi Mitsubishi avtomobilinə çırpılıb. Nəticədə Yaqub Əliyev Elçin avtomobili aşıb. O elə hadisə yerindəcə ölüb. Gizir Kərimov Vüsal Rəhimoğlu isə müxtəlif bədən xəsarətləri ilə Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Baş vermiş faktla bağlı cinayət işi açılıb, araşdırma tədbirləri davam etdirilir.